Bir filmimizdə biz Səməd Vurğunun ən məşhur şeirini eşidə bilərik. Bu kadrlara baxın. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən. Səməd Vurğun bu şeiri 1933-cü ildə yazıb. Şeir 22 bənddən ibarətdir və Azərbaycan haqda yazılmış ən yaxşı şeirlərdən biri sayılır. Elə buna görə də bu filmdə şeirə yer verilib. Səməd Vurğunun başqa əsərlərini də filmlərimizdə görə bilərik. Onun əsərləri əsasında Aygün, 7 oğul istərəm kimi filmlər çəkilib. Dram əsərləri də kifayət qədər sevilib. Hətta onun Vaqif piyesi barədə Məmməd Əmin Rəsulzadə yazdığı bir məqalədə vətənpərvərliyə rəvac verən şair ifadəsini istifadə edib. Buna baxmayaraq, bəziləri 1937-ci ildə olan repressiyalara görə Səməd Vurğunu günahlandırır. Bəs siz onun barədə nə düşünürsünüz?